2020-ci ilin iyulun 30-da Daxili İşlər Nazirliyinin 102 xidmətindən verilən məlumat əsasında Suraxanı rayon polis dairəsinin əməkdaşları Yeni Suraxan qəsəbəsi mərkəzi küçəsi 339 saylı evdə üzərində çoxsaylı xəsarətlərlə kiçik meydin aşkar ediblər. Prokurorluq əməkdaşları məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirib. Suraqan rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci Qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibb ekspertizasının rəyinə görə, Məhəmməd Hüseynovun ölümünə ürəyin və hər ikə ağciyərin zədələnməsi nəticəsində baş vermiş kəskin daxili və xarici qan itirmə səbəb olub. Ölüm müayinədən təxminən 3-4 gün əvvəl baş verib. İyunun 31-də şübhəli şəxs kimi də İlkin Həsənov saxlanılıb. O, Lənkəran rayonu Veravul kəndində qeydiyyatda olmaqla Bakı şəhərinin Yeni Suraxanı qəsəbəsində yaşayıb. İş üzrə dindirilmiş İlkin Həsənov bildirib ki, Məhəmməd Hüseynovu hadisədən 2 il əvvəl narkotik vasitə istifadə edən şəxs kimi tanıyıb. Özü Bakıda müxtəlif ünvanlarda kirayada yaşayıb. Məhəmməd isə hadisə baş verən evdə tək yaşayıb. 2019-cu ilin oktyabr ayından tanışının evində yaşamğa başlayıb. Orada dəfələrlə narkotik vasitə istifadə ediblər. 2020-ci ilin yanvar ayında Lənçan rayonunda adını bilmədiyi İran vətəndaşından şəxsi istifadəsi üçün 40500 manatlıq heroin alıb. Narkotik vasitəni Məhəmmədlə birlikdə həm istifadə edib, həm də satıblar. İyunun 27-si səhər saatlarında hər ikisi metamfetamin qəbul edib. Qonaq otağında televizora baxıblar. Bu zaman aralarında mübahisə düşüb. Söhbət əsnasında Məhəmməd onun ünvanına nalayiq ifadə işlədib. Əsebləşib, tanışını söydükdən sonra Sonuncu sağ tərəfində olan çəkici götürüb onu vurmaq istəyib. O isə sol əli ilə Məhəmmədi qolundan tutub və ortada yerdə qalan bıçağı götürüb sol yanaq və döş qəfəsinə zərbələr endirib. Xəsarətləri yetirsə də tanışının əlindən çəkici ala bilməyib. Məhəmməd yerindən qalxıb otaqdan çıxmaq istəyəndə dərhal arxasınca gedib. Boyun və qol hissəsindən bıçaqla zərbələr endirib. Xəsarətlərdən yayınmaq üçün mətbəxə qaçıb və çaydanı götürüb ona doğru atıb. Zərbədən yayınıb və yerdən çəkici götürüb. Bu zaman Məhəmməd ayaq yoluna daxil olub və qapını bağlayıb. Qapını açmasını tələb edəndən sonra zərbə ilə qapını açıb və çəkiclə tanışına zərbələr vurub. Məhəmməd müqavimət göstərərək maykasını qırıb, endirdiyi çoxsaylı xəsarətlər nəticəsində ev sahibi üzü üstə yerə yıxılıb. Onun öldüyünü gördükdən sonra əynindəki maykanı, bıçağı və çəkici ayaq yolunun qapısının yanına atıb. Evdən çıxıb həmin gün Anadan olduğu Lənkəran rayonu Verabul kəndinə yollanıb. Ayın 30-unda əmisinin telefonu ilə polisiə zəng edərək hadisə barədə məlumat verib. Zərər çəkmiş şəxsin hüquqi varisi Necəf Hüseynov ifadəsində göstərib ki, qardaşı Məhəmməd 2 dəfə ailə həyatı qurub. Uzun müddət Rusiyada yaşayıb. 2000-2001-ci illərdə Bakı şəhərinə gəlib. Azərbaycana qayıtdıqdan sonra onun narkotik vasitələr istifadə etdiyini öyrənə. Ailə üzvləri Məhəmmədin bu əməli tərkitməsi üçün təkliklərinə baxmayaraq Məhəmməd vərdişindən əl çəkməyib. Əlaqələrini kəssələrlər də kənardan himayə edərək yaşaması üçün ev alıblar. Sonuncu dəfə Məhəmmədi iyulun 20-sində Qaraçuxur qəsəbəsində iş yerində görüb. Taksi ilə yanına gələn qardaşı həkimə getmək üçün ondan pul istəyib. Məhəmmədə 25 manat pul verib. Həkimdən çıxanda ona zəng etməsini bildirib. Qardaşı ilə sonuncu dəfə iyulun 23-də telefonla danışıb. Məhkəmə iclasında İlkin Həsənov ittiham üzrə özünü qismən təqsirli bilib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ömürlük cəza təyin olunmasını xahiş edib. Məhkəmə hesab edib ki, İlkin Həsənovun əməli ibtidai istintaq orqanı tərəfindən Cinayət Məcəlləsinin 120.2.2 və 120.2.4-cü quliqanlıq niyyəti ilə və Xüsusi amansızlıqla, qəsdən adam öldürmə maddələri ilə düzgün təsvir edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İlkin Həsənov 20 il müddətinə azadlıqdan məhrum olundu.